Salam, değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Azerbaycan xalqını təbrik eləmək istəyirəm. Azerbaycan xalqının mərd oğlu Tofiq Yağıblı bugünləri azadlığa bırakılıb. Ancaq bu azadlıq ev dustaqlığı olub. Yenə də Azerbaycan xalqı öz birliyini göstərir. Tofiq Yağıblı üçün və siyasi məhbuslar üçün kim bu yolda əziyyət çəkibsə, hər kəsin qarşısında baş əyirəm, hər kəsə öz təşəkkürümü bildirirəm. Biz bir xalq olaraq birləşəndə çox güclüyük və bu rejim də bizim birləşməyimizdən qorxur. Ona görə də hamını həmrəyliyə səsləyirəm. Hamımız bir yumruq olaq və Azerbaycanımızı həm siyasi məhbuslarımızı azad eləyək, həm Əliyevlərdən Azerbaycanı azad eləməyin çoxdan vaxtı gəlib. Vədəsi yetişib. Ona görə də hamımız bir yerdə birləşməliyik, bu rejimə qarşı yumruq olmalıyıq. Azərbaycanımızı əsarət altından təmizləməliyik. Azərbaycan xalqı, hamınızı təbrik edirəm. Bir qazimizi azad elədik, rejimin caynağından aldıq. Bəli, bu sizin uğurunuzdur. Xalq 1, İlham Əliyev 0. Bəli, ona görə sıfır ki, İlham Əliyev xalqın qarşısında acizdir. Hər bir diktator xalqın qarşısında acizdir. Və biz öz gücümüzü bununla göstərdik və göstərəcəyik də. Əziz Azərbaycanlılar, gəlin Azərbaycanımızı xilas edək.